Demək lazımdır ki, Əştərxan forumu həqiqətən də Azərbaycanın təmsil olunması baxımından çox böyük əhəmiyyət kəsb edir. Çünki burada bildiyimiz kimi 5 Xəzəryanı dövlət və dəvət olunmuş digər dövlətlərin aparıcı kütləvi informasiya vasitələrinin nümayəndələri iştirak edirlər. Əlavə edim ki, artıq 2-ci ildir bu forumda Özbəkistan, Belarus və Moldovadan da nümayəndələr iştirak edirlər və bunlar Azərbaycan həqiqətlərinin məhz bu postsovet məkanında yayılması baxımından, o cümlədən İrana yayılması baxımından çox böyük əhəmiyyət kəsb edir. Digər tərəfdən demək lazımdır ki, biz ümumi türk dəyərləri baxımından yanaşsaq, həm də bu forma görərik ki, burada həm Qazaxıstan, həm Türkmənistan, eyni zamanda dəvət olunmuş ölkə kimi Özbəkistandan gələn media nümayəndələri yeni informasiya mühitinin formalaşması və bu mühitdə Azərbaycanla bağlı məlumatların da çoxaldılması baxımından əhəmiyyət kəsb edir. Digər tərəfdən unutmayaq ki, Xəzər qapalı dənizdir. Və bu Xəzəryanı dövlətlər bu dənizə artıq özlərinin əsas bir hövzəsi kimi baxırlar və burada ətrafda yaşayan, bu sahələrdə yaşayan, bu ərazilərdə yaşayan insanlar üçün vahid informasiya məkanının olması da müəyyən mənada maraq kəsb edir. Və bu informasiya təbii ki, obyektiv və daha çox xalqların mənafeyinə və həmçinin mədəni dəyərlərin təbliğinə xidmət eləsə daha yaxşı olar və düşünürəm ki, eləyəcək.